Hoşçakalın değerli izleyiciler. Azerbaycan'da garibə bir hadisə yaşanıbdır. Nazir Mavini öz qaynanasını təmsil olunduğu qurumun, Nazirliyin İctimai Şurasına seçdirib. Bu barədə məlumatı həmin seçkidə iştirak edən jurnalistlər yayıblar. Bildirilir ki, İctimai Şuraya seçilən seçkilərdə Nazir Mavini Murad Hüseynovun qaynanası Bəyim xanım Verdiyeva həmin İctimai Şuranın üzvü seçilibdir və bu ciddi narazılığa səbəb olubdur. O cümlədə Mədəniyyət Nazirinin İctimai Şurasına seçilənlər arasında akademik Nizami Cəfərov da vardı. Nizami Cəfərovun seçilməyi ona görə tənqid olunur ki, bu adam bir 20-yə yaxın vəzifə tutur və bu vəzifələr sadalanır. Yəni insanın millət vəkili olmağı, Atatürk mərkəzinə rəhbərlik eləməyi, bir neçə federasiya rəhbərlik eləməyi, universitetlərdə dərs deməyi, baş dövlət universitetinin kafedra müdürü olmağı da belə bir sual doğurur ki, bu işin içində Nizami Cəfərov bu şurada necə təmsil olunacaq, vaxt tapacaq budan. Çox maraqlıdır ki, İctimai Şuralar əslində xalqla həmin qurum arasında bir körpü rolunu oynamalıdır. Vətəndaşların şikayətlərini ora çatdırmalıdır. Ancaq bu formal xarakter daşıyır. Azərbaycanda biabırçı bir mənzərə alıbdır. İstər orada seçkilərin keçirilməsi, istər seçiləndən sonra İctimai Şura üzvlərinin oradakı fəaliyyəti formalizmdən başqa bir şey deyil. Yəni sanki seçilirlər oradakı, özləri kimisə tapşırsınlar, özlərinin bir işlərini aşırsınlar. Yəni bunu sübut edən başqa bir dəlil də var. Təhsil Nazirliyi yanında böyük bir qurumdur. İctimai Şurada təmsil olunan qeytilərin böyük əksəriyyəti elə Təhsil Nazirliyinin özündən qrant alır. Yəni qrant bilirsiniz nədir? Mən sadə dildə izah edeyim. Həmin nazirlik pul verir ki, geri qaytarmamaq şərti ilə bizi təbliğ edin. Bizim layihələrimizə dəstək verin. Yəni bu cür adam maliyyə asıllığı nazirlikdən olan İctimai Şura üzvü nazirliyinizi tənqid edə bilər. Bu bir biabırçılıqdır. İctimai Şuralarla bağlı ümumiyyətlə ya bura sərtləşməlidir qanunlar ya da ləğv olunmalıdır. Bu formal xarakter daşıyırsa nəyə lazımdır? Xalqın adından orada təmsilçisi olsun. Təşəkkür edirəm.